NATO-nun baş katibi Jens Stoltenberg Kiyevin xahişi ilə Ukrayna NATO şurasının iclasını çağırır. Reuters xəbər verir ki, bu barədə alyansın sözcüsü Farah Dallallah bildirib. Onun sözlərinə görə İclas avqustun 28-də baş tutacaq. Görüş səfirlər səviyyəsində keçiriləcək. Ukraynanın müdafiə naziri Rustem Umerovun video bağlantı vasitəsilə alyans üzvlərini döyüş meydanındakı vəziyyət, qüvvə və imkanlara dair prioritet ehtiyaclar barədə məlumatlandırması gözlənilir, deyə Dallallah vurğulayıb. Qeyd olunur ki, Ukrayna NATO Şurası ötən il alyans ilə Kiyev arasında daha sıx koordinasiyanı təmin etmək üçün yaradılıb. Şuranın iclasında adətən NATO-ya üzv ölkələrin səfirləri və Ukrayna rəsmiləri iştirak edirlər.